ARB24-də canlı efirdə iş vaxtı öz işinə başlayır. Gündəmimiz zəngindir, həm sosial, həm iqtisadi, həm də siyasi hadisələrlə hər birinə ayrı-ayrılıqda vaxt ayırmağa çalışacağıq, müxtəlif mövzu müzakirələri həmçinin ekspertlərlə birlikdə. Təbii ki, ölkə gündəmi də zəngindir. Dünya mətbuatından seçilən xəbərlərimiz də var. Eyni zamanda xəbər lenti də qarşımızdadır. Canlı efirdə hansısa yeni bir istiqamət gələrsə, onun müzakirəyə ehtiyacı olarsa, biz dərhal mütəxəssislərin rəylərini almağa çalışacağıq. Odur ki, ekrana yaxın əyləşin. Biz başladıq. Əvvəl canlılar. Dövlət komitəsinin nümayəndələri tərbiyəçinin döydüyü uşağa baş çəkəcək. Uşağın vəziyyəti qiymətləndiriləcək və ailə ziyarət ediləcək. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı sülh məramları Qazaxıstanı tərk ediblər. Sülh məramların bölmələri Almatı şəhərini tərk edərək daimi dislokasiya yerlərinə doğru yola düşüb. Avtovağzallarda qanunsuz sərnişin daşımalar fəaliyyət göstərir. Buna qarşı hansı mübarizə tədbirləri görülür? Azərbaycanda ilk dəfə ailə həkimi rezidenturası formalaşdırılıb. Buranı bitirən rezidentlər ailə həkimi kimi fəaliyyət göstərəcək. İndi isə saatın əsas xəbərləri. Prezident İlham Əliyev Ukrayna prezidenti Volodimir Zelenskinin dəvəti ilə Ukraynaya işgüzar səfərə gedib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Kiyevin Borispol beynəlxalq hava limanında Azərbaycan prezidentinin şərəfinə fəxri qaraul dəstəsi düzülüb. Dövlət başçısını Ukrayna Xarici İşlər Nazirinin birinci müavini Eminə Caparova və digər rəsmi şəxslər qarşılayıblar. Yeri gəlmişkən Prezident İlham Əliyev və Ukrayna prezidenti Volodimir Zelenski arasında təkbətək görüş də başlayıb. Bu barədə Azərbaycan prezidentinin mətbuat xidməti məlumat yayıb. Dünyada bərabəri olmayan dostluq və qardaşlığın ən gözəl nümunəsi olan Azərbaycan-Türkiyə münasibətlərinin, müttəfiqliyinin inkişafı və möhkəmlənməsində sizin xidmətləriniz əvəzsizdir. Bu fikirləri Prezident İlham Əliyevin Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana Azərbaycan və Türkiyə arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi münasibəti ilə göndərdiyi təbrik məktubunda öz əksini tapıb. Dövlət başçısı qeyd edib ki, biz də öz növbəmizdə hər zaman bütün məsələlərdə qardaş Türkiyənin yanında olmağa davam eləyəcəyik. Türkiyənin Ermənistanla danışıqlar üzrə xüsusi nümayəndəsi Serdar Kılıç, Ermənistanın Türkiyə üzrə nümayəndəsi isə Ruben Rubinyan ilk görüş üçün Rusiyanın paytaxtı Moskva şəhərində səfərdədirlər. Bu barədə RIA Novosti məlumat yayıb. Nümayəndə heyətləri iki tərəfli münasibətlərin normallaşdırılması üzrə iki ölkənin xüsusi nümayəndələrinin ilk görüşünün keçiriləcəyi Moskvada Rusiya Xarici İşlər Nazirliyinin qəbul evinə gəliblər. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Ermənistan, Tacikistan və Qırğızıstandan ibarət sülh məramlarının bölmələri Qazaxıstanın Almatı şəhərini tərk eləyərək daimi dislokasiya yerlərinə doğru yola düşüb. Bu barədə TASS İnformasiya Agentliyi məlumat yayıb bildirilib ki, Ermənistandan olan hərbi bölmələr nəqliyyat vasitələrini və şəxsi heyəti Rusiyanın 3 ədəd IL-76 hərbi nəqliyyat təyyarəsinə yükləyərək Almatı aerodromundan havaya qalxıb. Öz növbəsində Tacik hərbçiləri də Rusiyaya məxsus IL-76 təyyarəsinə miniblər, Qırğızıstan sülh məramları isə mühafizə etdikləri Almatı IS-2-nin ərazisindən öz konvoyunda dövlətlərinin sərhədinə doğru yola düşüblər. Ukrayna bizim üçün dəyərli tərəfdaşdır, lakin NATO müttəfiqi deyil. Bunu NATO baş katibi Jens Stoltenberg İtaliyanın La Repubblica qəzetinə müsahibəsində deyib. Baş katib bildirib ki, NATO Ukraynaya bu ölkənin fundamental hüququ olan özünü müdafiə sahəsində kömək edir. Rusiya Ukraynaya qarşı yenidən güc tətbiq eləsə, bu strateji səhv olacaq və siyasi, iqtisadi, həm də maliyyə sanksiyaları baxımından Rusiya ciddi nəticələrlə üzləşəcək. Biz Ukraynanı dəstəkləməyə davam eləyəcəyik, deyə Jens Stoltenberg əlavə edib. Yanvarın 13-də Tarif Şurasının növbəti iclası keçirilib, iclasda aidiyyatı qurumların müraciətlərinə baxılıb və müvafiq qərarlar qəbul edilib. Belə ki, universal poçt rabitəsi, təhlükəli tibbi tullantılar, 168 dərmanın qiyməti və digər mövzularla bağlı tariflər dəyişdirilib. Dəyişiklik nəticəsində subyektlərin dövlət büdcəsindən asılılığı azalacaq. Büdcədə sərbəstləşən vəsait ölkədə həyata keçirilən sistemli və davamlı xarakter daşıyan sosial yönümlü tədbirlərə yönəldiləcək.
2022-ci ilin dekabrında Şuşa Dost filialının açılışı nəzərdə tutulub. Bunu Dost Agentliyinin İdarə Heyətinin sədrinin müavini Seymur Aliyev bildirib. O bildirib ki, Zəngilanın Ağalı kəndində ilk məskunlaşma həyata keçiriləcək və orada da xüsusi ağıllı dost konsepsiyasının həyata keçirilməsi nəzərdə tutulur. İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları silah-sursatın aşkar edilməsi istiqamətində profilaktiki tədbirləri davam etdirir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Xocavənd rayon polis şöbəsinin əməkdaşlarının rayon ərazisində keçirdikləri nəzarət tədbirləri ilə erməni ordusuna məxsus silah-sursat aşkar edilib. Polis əməkdaşları 1 mina atan qurğusu, 2 qumbara atan, 8 top mərmisi və 6200 müxtəlif çaplı patronlar götürərək aidiyyatı üzrə təhvil veriblər. Uşağın yaşı çox azdır. O artıq travma alıb. Nəzərə almaq lazımdır ki, uşaq məktəbə qədər təhsil pilləsində ilkin bacarıq və vərdişlərə yiyələnir. Ona görə də uşağın bu zaman travma alması yol verilməzdir. Bunu jurnalistlərə açıqlamasında Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquqi Təminat Şöbəsinin müdiri Taliyə İbrahimova. İsmayıllı şəhər bir saylı uşaq bağçasında azyaşlının tərbiyəçi tərəfindən döyülməsinə münasibət bildirərkən deyib. Onun sözlərinə görə uşağın vəziyyəti qiymətləndiriləcək və ailə ziyarət ediləcək. Bu təqdim etdiyimiz sonuncu xəbər idi hələlik və diqqətinizə çatdıraq ki, həmkarım Rəhmanın qeyd etdiyi məsələ ilə bağlı, son xəbərlə bağlı bir müzakirəmiz də olacaq. Studiyada biz isə hələlik başqa bir istiqaməti işıqlandırmağı istəyirik. Az əvvəl bununla bağlı da xəbəri bölüşdük. Azərbaycanla Türkiyə arasında diplomatik münasibətlərin 30 illiyi qeyd edilir. Təbii ki, bu münasibətlər uzun dövrə əhatə edib və biz diplomatik sahədə əməkdaşlıqdan danışırıq, amma hazırki dövrdə iki qardaş ölkənin müxtəlif sferalarda əməkdaşlığını, dostluğunu, qardaşlığını müşahidə edir və bu dünyaya, dünya dövlətlərinə həm ciddi bir mesajdır, həm də böyük bir örnəkdir. Müxtəlif istiqamətlərə burada toxunacaq, xüsusilə də Şuşa bəyannaməsi ilə taclanan bu əməkdaşlığımızı təhlil etmək istəyirik. Studiyamızın qonağı var. Milli Məclisin deputatı Ramil Həsən bugün bizimlədir. Ramil bəy, xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Salamlayırıq sizi. Sağ olun, çox sağ olun. Çox önəmli bir dönəmdir. Türkiyə-Azərbaycan münasibətləri ilə bağlı neçə müddətdir ki, elə yüksələn xətt üzrə inkişaf edir qardaş ölkələrin münasibəti və nəzərə alaq ki, Azərbaycanın müstəqilliyini ilk tanıyan ölkədə məhz Türkiyə olub. Bu baxımdan bu 30 il ərzində proseslərə bir nəzər salsaq, göz yetirsək, nələri vurğulamalıyıq xüsusilə? Çox sağ olun. Öncə onu vurğulamaq lazımdır ki, Azərbaycan-Türkiyə münasibətləri, strateji münasibətləri diplomatik fəaliyyətinin 30-cu ilini doldurur və bu münasibətlə cənab prezidentin sizin də vurguladığınız kimi cənab Rəcəb Tayyib Ərdoğana təbrik məktubu mövcuddur. Və şübhəsiz ki, biz bütün bu 30 il ərzində baş verən proseslərə diqqət yetirsək, bir dövr etiraf etmək lazımdır ki, hələ Azərbaycan müstəqilliyini qazandıqdan sonra ilk dəfə müstəqilliyini Türkiyə tanımış və 14 yanvar tarixi 1992-ci ildə də diplomatik münasibətlər qurulmuşdur. Amma hər birimiz çox gözəl xatırlayırıq ki, bugünə qədər tarixlərdə də var ki, zigzagvari eniş və qalxışlar bir dönəm var idi. Və bugün amma eyni millətə, eyni kökə sahib olan iki qardaş dövlət diplomatik münasibətlərinin 30 illiyini qeyd etməklə bərabər, eyni zamanda sizin də vurguladığınız kimi Şuşa bəyannaməsini ilə taclandırılmış əlaqələrin bundan sonraki inkişaf trayektoriyasından artıq bəhs etməkdəyik. Azərbaycan prezidentinin, cənab prezidentin Türkiyə prezidentinə ünvanlanmış olduğu məktubunda da vurguladığı kimi, mən olduğu kimi oxumaq istəyirəm. Xalqlarımızın qürur mənbəyi Azərbaycan-Türkiyə birliyi gələcək nəsillərə strateji yol xəritəsi əbədi və sarsılmaz miras olaraq qalacaqdır. Bu, elə bir kəlmə və elə bir cümlədir ki, cənab prezidentin bilavasitə dilindən ifadə edilmiş və məktubda göstərilmiş. Bu sözün həqiqi mənasında bugünkü Azərbaycan və Türkiyə münasibətlərinin hansı səviyyədə olduğunu və hansı səviyyədə ola bilməsi və inkişaf etməsi üçün Azərbaycanın və Türkiyənin birgə və bərabər fəaliyyət göstərdiyini göstərir. Azərbaycan-Türkiyə münasibətləri bir neçə istiqamətə bölünür. Bunlar içərisində iqtisadi münasibətlər, siyasi münasibətlər, strateji əlaqələr, infrastruktur layihələri, hərbi münasibətlər, müdafiə sənayesinin gücləndirilməsi və şübhəsiz ki, beynəlxalq münasibətlər sistemində iki qardaş dövlətin bir-birinin haqq səsini müdafiə etməsi. Xüsusilə də nəzər alsaq ki, indiki dünyamız ədalətsiz bir dünya formatında qurulub və dəfələrlə bunu Azərbaycan prezidenti və Türkiyə prezidenti də vurğulayıb və ikili standartlarla qarşı-qarşıyayıq. Bu baxımdan baxdığımızda 30 illik diplomatik
artıq təməli qoyulmuş münasibətlərdəki müttəfiqlik ənənəsini ki biz yeni başlatmışıq, bunun həm Azərbaycan üçün, həm də Türkiyə üçün nə qədər vacib və önəmli olduğunu biz görə bilərik və şübhəsiz ki, təmənnimiz və çalışmamız Prezidentimizin vermiş olduğu yol xəritəsi istiqamətində bu qardaşlıq münasibətlərini ən yüksək səviyyədə çatdırmaq üçün bütün cəhdlərimizi və imkanlarımızı səfərbər etməkdən ibarətdir. Ramil bəy, region kontekstində bir sualı ünvanlamaq istəyirəm. Təbii ki, iki qardaş ölkə birlikdə əməkdaşlıq edir. Bir-birimizin iqtisadiyyatında, mədəni sahələrdə, siz qeyd etdiyiniz müxtəlif istiqamətlərdə payımız, rolumuz böyükdür. Amma birlikdə, nəzər alsaq ki, iki ölkənin də xarici siyasəti əməkdaşlığa yönəlib. Bəli. Birlikdə regionun taleyini də dəyişə bilirik. Şübhəsiz. Əlbəttə, bugün maraqlı bir fakt qeyd edeyim ki, artıq bilmirəm bu təsadüfdür, yoxsa nədir, hansı formada qiymətləndirə bilərik. 14 yanvar tarixi eyni zamanda Ermənistan və Türkiyə xüsusi nümayəndələrinin Moskvada görüşü də baş tutur. Və bu, Azərbaycan və Türkiyə diplomatik münasibətlərinin 30-cu il dönümünə təsadüf edir. Və Türkiyə Respublikasının, qardaş ölkənin Xarici İşlər Nazirinin də vermiş olduğu dəfələrlə bəyanata da açıq və aydın şəkildə ifadə olunduğu kimi, Ermənistan və Türkiyə arasında münasibətlərin yaxınlaşması ilə bağlı başlayan bütün proses Azərbaycanla müzakirə çərçivəsində və Azərbaycan və Türkiyənin birgə müzakirələri istiqamətində həyata keçirilir. Ona görə də siz çox tamamilə doğru deyirsiniz ki, şübhəsiz ki, bölgənin rəngini dəyişmək, yəni bölgədəki təhlükəsizliklə bağlı atılan addımlarla Azərbaycan və Türkiyənin mövqeyini ortaya qoymaq, eyni zamanda bölgəyə sülh və sabitliyin gəlməsini və bərpa olunmasını, iqtisadi 20 yaşlı layihələrin həyata keçirilməsi ilə bağlı Azərbaycanın və Türkiyənin ortaq mövqeyi sadəcə bizim üçün deyil, eyni zamanda bölgə və bu bölgədə marağı olan bir çox dövlətlər üçün önəmli və əhəmiyyət daşıyır. Ona görə də buna balanslaşdırılmış və eyni zamanda iki ölkənin birgə maraqlarını xidmət edən bir siyasət kimi də biz baxa bilərik. Bu baxımdan bugünkü baş tutan müzakirələrin də 30 illik bu diplomatik münasibətlərimizi qeyd etdiyimiz bir dövrdə xüsusi əhəmiyyəti vardır. Niyə? Çünki biz bölgəyə sülh gəlməsi üçün Azərbaycan Prezidentinin də dəfələrlə vurğuladığı kimi barış əlimizi bütün çətinliklərə və əngəllərə baxmayaraq Türkiyə ilə bərabər Ermənistana doğru uzatmışıq. Amma zaman-zaman təxribatlar və eyni zamanda qəhrəman əskərlərimizin şəhid olması xəbərləri ilə biz sarsılırıq. Ona görə də Prezidentimizin televiziya kanallarına vermiş olduğu müsahibədə də bildirdiyi kimi, Azərbaycanın səbrini yoxlamaq doğru bir addım deyil. Nəzər almaq lazımdır ki, Azərbaycan hansı addım atacaqsa, Türkiyə də o şəkildə addım atacaq və yaxud da Türkiyənin atacaq addım Azərbaycana, Azərbaycancı da Türkiyə bağlıdır. Ona görə də bu bölgədə münasibətləri normallaşdırmaq istəyən tərəf və yaxud da tərəflər, burada bu şeydə xüsusi vurğulamaq lazımdır ki, Ermənistan baş naziri Azərbaycan və Türkiyədən fərqli olaraq müstəqil siyasət yürüdə bilmir və kimlərin isə sifarişə əsasında həyata keçirilən bir addımlara məxsusdur. Ona görə də yəqin ki, siz də görürsünüz və biz zaman-zaman şahidiyik ki, bir-birlərinə təzad ifadə edən açıqlamalar həyata keçirilir. Bu baxımdan baxdığımızda bölgədə sabitliyin gəlməsi ilə bağlı, Zəngəzur koridorunun qısa müddətdə həyata keçməsi ilə bağlı, cənab prezidentin vurğuladığı kimi bu layihələrin iri miqyaslı bir layihələr formasına gəlməsi ilə bağlı Azərbaycan-Türkiyə strateji münasibətləri və infrastruktur layihələri və şübhəsiz ki, sabitlik burada iki ölkənin inanılmaz birliyi sadəcə sözlə deyil, real işdə də xüsusi rol oynayır və biz bunu şahidik və olmağa da davam edəcəyik. Eyni zamanda Türkiyə-Azərbaycan münasibətləri, diplomatik münasibətlərin 30-cu il dönümündə onu da vurğulamalıyıq ki, məhz vətən müharibəsi başa çatandan sonra ərazilərimizin bərpasında, bəli, yenidən qurulmasında Türkiyə şirkətlərinin və Türkiyə dövlətinin də müəyyən mənada çox böyük rolu var. Çox doğrudur, amma mən tamamən şərikəm sizdən. Cənab Prezidentin bugünkü məktubunda da, Cənab Erdoğan imvanlamış olduğu məktubda da bu öz əksini tapmışdır və sözün həqiqi mənasını həm biz 44 günlük vətən savaşımız çərçivəsində, necə ki, qardaş Türkiyəmizin başda Prezidenti, Cumhurbaşqanı Sayın Rəcəb Tayyib Erdoğan olmaqla tam şəkildə dəstəyini, həmrəyliyinin şahidi olduqsa, bizə qardaşcasına sahib çıxmasını şahid olduqca və sözün həqiqi mənasında bugün Qarabağın dirçəldilməsi, Qarabağın inkişafı və Qarabağın yenidən qurulub dünya, belə desək, mədəniyyətinə və iqtisadiyyatına inteqrasiya ola bilməsi ilə bağlı Azərbaycan aparmış olduğu 20 miqyaslı mega layihələrdə Türkiyə şirkətləri və Türkiyənin ümumiyyətlə iqtisadi sferası, enerji sferası çox aktiv şəkildə
dəstək verməkdə, iştirak etməkdədir və şübhəsiz ki, əminəm ki, bu layihələrin nəticəsi də həm Azərbaycan üçün, həm Türkiyə üçün, həm də bölgəmiz üçün çox faydalı olacaq. Bizim əməkdaşlığımız müxtəlif sferalarda davam edir. Siz bunu özünüz də vurguladınız. Elə bir sahə varmı ki, biz orada Türkiyə ilə əməkdaşlığımızı daha da genişləndirə bilərik hər iki ölkənin rifahı adına? Şübhəsiz, bilirsinizmi, biz bir çox layihələrdə, cənab prezidentdən vurguladığı kimi layihələr həyata keçiririk, enerji layihələrdə həyata keçiririk və mən əminəm ki, alternativ enerji dediyimiz və Qarabağın dirçəldilməsi ilə bağlı Azərbaycan prezidentinin başlatmış olduğu yaşıl enerji proyekti ki, hansı ki, bütün bölgənin yenidən inkişafı ilə bağlı proyektlərdə ancaq alternativ enerji mənbələrinin istifadəsi nəzərdə tutulub, bu istiqamətdə hələ ki, istənilən potensial tam şəkildə Azərbaycan və Türkiyə cəhətindən istifadə olunmur. Burada Türkiyənin çox böyük təcrübəsi var. Alternativ enerji mənbələrinin bağlı. Nədən? Çünki Türkiyə bilirsiniz ki, çevrəsi tamamən dənizlərlə əhatəli olan bir ölkə olduğu üçün külək enerjisi və eyni zamanda günəş enerjisi kimi bir çox müasir enerji, alternativ enerji sistemlərindən yetərincə artıq uzun illərdir istifadə edən bir ölkədir. Bu baxımdan əminəm ki, Türkiyənin bu modeli və bu təcrübəsindən də bizim Azərbaycanın Qarabağ küşəmizin, Qarabağ bölgəmizin dirçəldilməsindəki enerji layihələrində, alternativ enerji layihələrində xüsusilə vurgulamaq lazımdır, istifadə ediləcəkdir və bu istiqamətdə də əlaqələrin inkişafına böyük töhfə verəcəkdir. O ki, qaldı beynəlxalq əlaqələr sisteminə, məsəl üçün Türk Dövlətləri Təşkilatında, mən onu da vurgulamaq istəyirəm fürsətini istifadə edərək, 30-ci il dönümümüzü qeyd etdiyimiz bu ərafədə Azərbaycan və Türkiyə strateji əməkdaşlığı və müttəfiqlik ənənəsi modeli Türk Dövlətləri Təşkilatı çərçivəsində də əslində Özbəkistan kimi bir çox ölkələrə bir nümunədir və bu nümunədən yaxın gələcəkdə istifadə olunacağına mən inanıram. Çünki bu müttəfiqlik ənənəsi keçmiş Sovet İttifaqı dövlətləri içərisində, belə desək, çox az ölkələrdə mövcuddur. Türk dövlətləri içərisində isə ümumiyyətlə müttəfiqlik bəyannaməsi və yaxud da bu istiqamətdə addımlar mövcud olmayıb. Bunu ilk dəfə təməlini atan Azərbaycan və Türkiyə olub və əminəm ki, bu yaxşı mənada böyük bir itici güc, qüvvə, enerji bir verəcək və bu münasibətlərin başqa qardaş ölkələrinin də inkişafında xüsusi töhfə qazandırmış olacaqdır. Ramil bəy, biz vurguladıq ki, hazırda Moskvada Türkiyə və Ermənistan xüsusi nümayəndələri görüşürlər. Türkiyə-Ermənistan münasibətlərinin normallaşdırılması baxımından Türkiyədə dəfələrlə bəyan edib ki, nə görüş olursa olsun, orada Azərbaycanın maraqları mütləq şəkildə nəzərə alınacaq və kənara atılmayacaq. Azərbaycan da hər zaman rəsmilərimiz bu istiqamətdə çıxışlar ediblər. Və fürsət düşmüşkən, Türkiyə-Ermənistan münasibətlərinin normallaşması ilə bağlı olan müzakirələr barədə də sizdən soruşmaq istəyirəm. İndi görüşlər və müzakirələr hansı mərhələdədir və yaxın 4-5 ay üçün gözləntiləriniz nədir? Bilirsiniz, bu 30 illik dondurulmuş münasibətdən söhbət gedir və Azərbaycan torpaqlarının işğal edildiyi dövrdən bugünə qədər Türkiyə-Ermənistanla bütün münasibətlərin dondurulmuş səviyyədə idi. Və indi gəlin səmimi etiraf edək ki, hər hansı bir uçuşun həyata keçirilməsi münasibətlərin bərpası anlamına hələ ki gəlmir. Əlbəttə. Bu ilkin danışıqlar sadəcə olaraq tanışlıq xarakteri daşıyacaq və eyni zamanda yol xəritəsini gələcəkdə bu münasibətlərin normala dönə bilməsi ilə bağlı hansı addımlar atılacaq. Onlar müzakirə olunacaq və mən əminəm ki, Sərdar Kılıç Türkiyə tərəfindən təyin olunmuş xüsusi nümayəndə çox böyük təcrübəyə sahib olan və Azərbaycan-Türkiyə dostluğu üçün canı gönlündən çalışan çox güclü bir diplomatdır. Və Türkiyənin Amerika kimi bir ölkədə səfir olmuş bir diplomat şəxsən tanıyıram özünü və Azərbaycana da böyük sevgi ilə yanaşan bir insandır və ona görə də Cənab Ərdoğan tərəfindən belə bir təcrübəli və milli duyğuları güclü olan bir diplomat təyin olunub. Əminəm ki, bu müzakirələrdən sonra məsləhətləşmələr olacaq Azərbaycan və Türkiyə arasında. Yəqin ki, bunun xarici siyasət strukturlarımız bu istiqamətdə addımlar atacaqlar və şübhəsiz ki, burada Rusiyada keçirilməsi də önəmli bir faktordur. Bu da onu göstərir ki, gələcəkdə bu istiqamətdə atılan addımlar altılı platformanın ilkin dördlü səviyyəsinin inkişafı ilə başlayacaq. Yəni, Azərbaycan, Türkiyə, Ermənistan və Rusiya arasındakı münasibətlərin inkişaf perimetri bunun içərisində rol ala bilər və şübhəsiz ki, Azərbaycan torpaqlarının Azərbaycan Respublikasının ərazi bütövlüyünün Birləşik Millətlər Təşkilatı çərçivəsində rəsmən tanınması
Bu münasibətlərin inkişafı ilə bağlı xüsusi əhmiyyət kəsb edəcəkdir və Türkiyənin əminəm ki, Azərbaycanla bağlı mövqeyi də bunda açıq aydın və netdir. Ermənistan Azərbaycan ərazisini tanımalıdır. Azərbaycan ərazi bütövlüyünü şəxsən rəsmən tanımalıdır və belə desək zigzagvari oyunlardan qaçmalıdır və sərhədlərin müəyyənləşdirilməsi prosesi başlamalıdır ki, bu Türkiyə ilə Ermənistan münasibətlərinin inkişafına da töhfə versin. Yəqin ki, bu 4-5 ay ərzində biz ilkin mərhələni şahid olacaq, amma konkret nəticələr daha sonraki mərhələrdə biz görmüş olabiləcəyik. Biz sizinlə paralel Türkiyə-Azərbaycan parlamentləri arası dostluq qrupunun rəhbəri Şamil Ayrımla da danışmaq istəyirik. Hazırda bizi birbaşa bağlantıda gözləyir. Şamil bəy, hər vaxtınız xeyir, salamlayırıq sizi. Çox təşəkkür edirəm. Öncəliklə sizlərə çox təşəkkür edirəm ARB televizyon ailəsinə davət etdiyiniz üçün. Ramil qardaşımı dinlədim. Uzun zamandır kəndisini də görməmişdim. Böylece hasret giderdik. Tabii bugünler önemli günler. Aslında Türkiye-Azerbaycan ilişkilerinde her geçen gün bizler için tam derece önemli. Bunun değerini bilmemiz lazım. Ramil kardeşim çok güzel özetledi. İşte 30 yıllık süreçte Azerbaycan-Türkiye ilişkilerinin nereden geldiğini. Tabii bu noktada işimizin kolay olmadığını da ifade etmek gerekir. Şimdi bugün işte bizim çok değerli bir diplomat kardeşimiz Serdar Kılıç Ermenistan Azerbaycan Türkiye ilişkilerinin normalleşmesiyle ilgili görüşmelere başladılar. Çok değerli bir diplomat. Tabii bizim orada bu görüşmelerde biz 2008 yılında çok talihsiz bir süreç yaşadık bu normalleşme sürecinde. Açık konuşmak gerekirse Azerbaycan'ı üzen bir tablo sergilenmişti. Biz bunun sıkıntısını ben şahsen hala çekiyorum. Bu görüşmelerde Sayın Cumhurbaşkanımızın net talimatı Azerbaycan'ınla Azerbaycan bu gelişmelerin her sefasında, her noktasında Azerbaycan'ın haberi olacak. Bu önemli bir gelişme. Tabii Ermenistan deyince Türkiye-Azerbaycan ilişkilerinde iki tarafında karşısında bir Ermenistan var. Ermenistan uzun yıllar Türkiye'den toprak talebi vardı. Azerbaycan'dan toprak işte işgal etmişti. Allah'a şükür ki Azerbaycan'ımız zaferle bu toprakları geri aldı. Ama bu görüşmelerde elbette 2021'de yapılmış olan Moskova-Kars anlaşmalarında Türkiye'nin Azerbaycan'ın sınırlarının tanınması, Ermenistan biliyorsunuz bu sınırları hala tanımıyor. Bu bölgede biz huzurun, barışın, kardeşliğin, dostluk ilişkilerinin, komşuluk ilişkilerinin gelişmesini istiyoruz. Eskiden olduğu gibi bizler birlikte yaşadık, sıkıntılı süreçler oldu. Ama bundan sonra artık eski bir dönem yok. Ne Azerbaycan eski Azerbaycan, ne Türkiye eski Türkiye. İkisi de bölgesinde sağlam adımlarla ilerleyen, ne yaptığını bilen, dış politikada son derece olumlu adımlar atan iki ülke, iki tane güçlü ülke. Biz güçlü olmak durumundayız. Ekonomik olarak savunma sanayinde güçlü olmalıyız ve ticarette güçlü olmalıyız. Çok değerli gençlerimiz var. Yeni yeni sahalarda önemli icatlarımız var. Şimdi ben inanıyorum ki Ermenistan'da artık bu normalleşme sürecinde kendine düşen görevi yerine getirecektir. İşte biraz evvel sordunuz Ramil Bey'e 5 ay içinde ne olabilir? Ben de akıllının yolu birdir. Süratle bu ilişkilerin bir an evvel normalleşmesi lazım. Zengezur koridoru bu bölge için, bu coğrafya için önemli, açılması lazım. Karayollarının, işte demir yollarının, insanların iletişiminin sağlanması lazım. Bu çok önemli. Bakınız bugünlerde Kazakistan'ı karıştırdılar. Biz Kazak kardeşlerimize de buradan geçmiş olsun dileklerimizi iletiyoruz. Bu coğrafyayı hala karıştırmak isteyen Türk coğrafyasını Ramil Bey uzun yıllar Türk Konseyi'nde çalıştı. Türk Devletleri Teşkilatı'nda. Bu önemli bir teşkilat.
Biz şunu diyoruz, Türkiye olarak, Azerbaycan olarak hiçbir ülkenin toprağında gözümüz yok. Ancak kimse de bizim toprağımızda gözü olmasın. Ve bütün Türk devletleri, bu coğrafyadaki devletler kendi topraklarında huzur içinde, zenginlik içinde yaşasınlar. Biz bunu düşünüyoruz. Ben Azerbaycan-Türkiye ilişkileri 30 yılda çok önemli mesafeler kat edildi. Çok önemli mesafeler kat etti. İşte 2000 yılında, 10 yılında imzalanan savunma anlaşmasıyla bugün Türkiye Karabağ'da Azerbaycan'ımızın yanında dimdik durdu. Allah'a şükür o topraklar geri alındı. Ben buradan şehitlerimize de bir kez daha Allah'tan rahmet diliyorum. Konuşacak çok şey var. Ve enerji konusunda, eğitim konusunda, tarım konusunda, savunma sanayi konusunda bunlar Türkiye'nin birikimleri. Zaten Sayın Cumhurbaşkanımız şunu net olarak söyledi. Bizde ne varsa Azerbaycan'da da aynısı olacaktır. Azerbaycan'da ne varsa bizde de aynısı olacaktır. Ve biz şunu diyoruz. Azerbaycan'ın gücü bizim gücümüz. Türkiye'nin gücü Azerbaycan'ın gücü. Biz bu kadar artık her sahada iç içe girmişiz. Her gün yüzlerce Türkiye'den bilim insanı, ticaret insanı Azerbaycan'a geliyor. Azerbaycan'dan Türkiye'ye geliyor. Çok güzel gelişmeler var. Bizlere de siyasiler olarak düşen bu ilişkileri bozmak isteyenlere karşı, yanlış yapanlara karşı sert durmak. Ramil kardeşim Türkiye'yi çok iyi tanıyor. Yıllarca burada çalıştığı genç bir parlamenter olarak benim de ondan çalışmalarını çok yakından takip ediyorum. Çok başarılı buluyorum kendisini. Ve şu son söz olarak şunu söylemek istiyorum. Biz Zengezur Koridoru'nun bir an evvel açılmasını istiyoruz. Ve doğuma benim bulunduğum kendi ilim olan Iğdır, Kars, işte Ardahan, Ağrı bu bölgelerde ekonomik ilişkilerin süratle canlanmasını istiyoruz. Geçen günlerde ben Ramil kardeşime de söyleyeceğiz. Biz üniversitelerimizle konuştuk. Uluslararası bir sempozyum yaptırıyoruz. 4 tane üniversitemize Azerbaycan'la da irtibatlı olarak bu sempozyumda Karabağ'ın önemini, Karabağ'da öne çıkan hep konuşuluyor bunlar ama bizim bu gündemi çok sıcak tutmamız lazım. O bakımdan benim siz televizyoncu kardeşlerimize, ben sizlere de buradan bir kez daha teşekkür ediyorum. Bakınız Karabağ Savaşı'nda sizler gerçekten Türkiye'deki meslektaşlarınızla birlikte doğru bilgilendirme adına çok önemli görevler yaptınız. Ben hepinize sevgilerimi, saygılarımı gönderiyorum. Bütün Azerbaycan'daki basın ailesine önemli görevler yaptırdınız. Bizim Türkiye ve Azerbaycan olarak aramızdaki bu ilişkilerde doğru bilgilendirmemiz çok önemli. Ben bir siyasetçi olarak biraz daha ağlarım geniş olabilir ama sade vatandaş da bilecek Azerbaycan'da ne oluyor, Türkiye ne yapıyor. Biz güçlü iki devlet olarak geleceğe, aydınlık geleceğimizi iyi çizmek durumundayız. Hata yapanı da affetmeyeceğiz. Çok teşekkür ediyorum sizlere. Çok sağ olun Şamil Bey. Uğurlar arzuluyoruz size. Qeyd edək ki, Türkiyə-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Şamil Ayrım birbaşa bağlantıda Azərbaycan-Türkiyə diplomatik münasibətlərinin 30 illiyi barədə danışdıq, müzakirələr apardıq. Eyni zamanda studiya qonağımız Milli Məclisin üzvü Ramil Həsən idi. Çox sağ olun Ramil Bey. Çox sağ olun. Təşəkkür edirəm. Uğurlar diləyirəm. Sağ olun. Çox sağ olun. Bəli, efirimiz davam eləyir. Ayrı bölüm 4-ün efirində iş vaxtı proqramını təqdim edirik. Az yaşlıya qarşı şiddət göstərən tərbiyəçi təhqiqata cəlb edilib. Təhsil Nazirliyindən verilən məlumata görə uşağa qarşı şiddət göstərən İsmayılı şəhəri bir saylı Körpələr evi uşaq bağçasının tərbiyəçisi Zülfiyə Baxışova artıq işdən çıxarılıb. Onda qeyd edilir ki, məsələ ilə bağlı qurumlar artıq hərəkətə keçib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyevin açıqlamasını təqdim edirik. İsmayıl rayonunda yerləşən bağçaların birində baş vermiş hadisə ilə əlaqədar rayon polis şöbəsinin təhqiqat qrupu artıq bağçadadır. Müvafiq izahat və sorğu işləri aparılır. Onu da nəzərinizə çatdıraq ki, 3 yaşlı uşağı vuran
Bağçanın tərbiyyəçi müəlliməsi 1969-cu il təvəllüdlü Zülfiyə Baxışova təhqiqata cəlb olunub. Hazırda müvafiq araşdırmalar aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Davam edirik. Mövzunu irəliyən dəqiqələrdə geniş şəkildə müzakirə etməyə çalışacağıq. Təhsil eksperti ilə, psixoloqla danışacağıq. Bu arada hələlik Xəbərnet-də nəzər yetirək ki, yeni informasiyaları sizinlə bölüşək. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun mətbuat konfransında maraqlı açıqlamaları olub. Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən 3+3 formatı ideyası irəli sürüləndə biz bunu fəal şəkildə dəstəklədik. Türkiyə-Ermənistan münasibətlərinin normallaşdırılması səyləri Cənubi Qafqazda vəziyyətin normallaşmasına yol açır və digər məsələlərlə yanaşı Cənubi Qafqazın 3 ölkəsi ilə onların 3 qonşusu arasında iqtisadi, digər əməkdaşlığın inkişafı yolu ilə hələ də qalan siyasi problemlərin daha fəal və səmərəli həllinə şərait yaratmağa kömək edir deyə vurğulayıb. O qeyd edib ki, 3+3 formatına başlanan proseslər daha əhəmiyyətlidir, çünki bütün regionun inkişaf perspektivləri müzakirə olunur. Qaydaq yenidən bağça mövzusuna, çünki bu dəqiqə ölkəmizdə ən çox müzakirə olunan məsələlərdən biri budur. Haqlı müzakirə. Tərbiyyəçi müəllim uşağın başına şillə vurur. Özdə uşağın maksimum olsa 3 yaşı var. Yəni 3 yaşından böyük deyil, videoda bunu görmək mümkündür. Uşaq da reaksiya vermir, sanki bu hadisə ilk dəfə yaşanmır. Əlbəttə, belə bir təəssürat da yaranır adamda. Biz indi birbaşa bağlantılarla, mütəxəssislərlə danışacağıq. Nizami Hüseynov, təhsil eksperti, bizi gözləyir. Nizami bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Eyni zamanda psixoloq Vəfa Əkbərlə də söhbətləşəcəyik. Vəfa xanım, sizi də salamlayırıq. Efirimizdə xoş gördük. Hər birinizi salamlayırıq. Əlbəttə, uşaqlar bizim gələcəyimizdir və onlarla bağlı olan bütün mövzulara xüsusi yanaşma tətbiq etməliyik. Sözü gedən bağçada yaşanan məsələ ilə bağlı, təbii ki, hər birimizdə həm təəssüf var, həm də təəccüb yaşanır ki, yəni müəllimlər, tərbiyəçilər əslində xüsusi şəkildə seçilməli olan insanlardır. Onlardan uşaqlara qarşı belə davranışı müşahidə edirik və bunun səbəblərini, problemin kökünü tapmağa çalışırıq. Əvvəlcə ilk bu sualı ünvanlayaq təhsil ekspertimizə ki, ümumiyyətlə, bağçalara müəllimlər, tərbiyyəçilər necə seçilir? Bir də salam. Biz də çox təəssüflə izləyirik dünəndən bəri. Əvvəla suala keçməzdən əvvəl bir şey çox sevindiricidir ki, hər kəs buna reaksiya bildirib. Demək olar ki, aktiv vətəndaşların hamısı bunu paylaşır, tənqid edir və Təhsil Nazirliyi də anında reaksiya verdi, artıq bugün bundan bağlı Təhsil Nazirinin reaksiyası var, həm xanımın işdən çıxarılması ilə bağlı. O ki, qaldı sualla bağlı işçilər necə təyin olunur bağçalarda? İndiki vəziyyətdə işçilər yalnız müsahibə yolu ilə təyin olunur müəllim vəzifəsinə, bağçı müəllim vəzifəsinə. Yəni, imtihan keçirilmir, şifahi müsahibə keçirilir və müsahibədə əsas, belə deyək, 3 əsas istiqamət üzrə bacarıqları yoxlanır. Biri ünsiyyət bacarıqları, biri nitq bacarıqları və davranış. Hansı ki, bu bacarıqları yoxlayaraq müəllimin nə dərəcədə yaxşı keyfiyyətli bir bağça müəlliməsi ola biləcəyini müəyyənləşdirmək çox çətindir və ya bağça müəllimi olmasını müəyyənləşdirmək çox çətindir. İkinci mərhələdə rəhbərliyi ilə bir görüş olur, bağçanın müəyyən rəhbər şəxsi ilə görüş olur və üçüncü mərhələdə ehtiyac yaranarsa təcrübə keçilir 1-2 aylıq və bundan sonra həmin şəxslər işə dəvət olunurlar, işlə təmin olunurlar. Dediyim bu proseslərin heç biri qani edici deyil. Yəni, buna qədər bir neçə ay bundan əvvəl verilmiş qərara qədər bağçalar icra hakimiyyətlərinin balansındaydı və demək olar ki, bu problem artıq həll olunub, Təhsil Nazirliyinin balansına verilib. Təhsil Nazirliyi də bundan bağlı təklif irəli sürüb artıq. Nazirin də, Emin müəllimin də bundan bağlı çıxışı var idi ki, bağçaların da müəllimələri artıq imtihanla seçiləcək. Amma bu imtihan prosesinin formatı hələ ki bəlli deyil. İmtihanın formatı ilə bağlı ciddi araşdırma aparılmalıdır və ciddi təkliflər hazırlanmalıdır. Yəni, dediyim sadəcə test imtihanı ilə, hansı ki, məktəb müəllimlərinin işə qəbulu prosesində olan sadəcə test imtihanı və bir müsahibə ilə bitməməlidir bu iş. Əsas test müəyyən bir tərəfin ödəməlidir. Tutaq ki, uşaq haqları haqqında qanundan və yaxud müəyyən prosesdən, tədrisdən, məktəbə qədər keçiləcək dərslərdən imtihan olunmalıdır müəllimlər bu öz yerində. Bununla yanaşı yaradıcı münasibət yoxlanılmalıdır. Xüsusi senarili imtihanlar təşkil olmalıdır. Hansı ki, bu xüsusi senarili imtihanlar dediyimiz situasiyalar üzrə qiymətləndirməni aparmağa imkan verməlidir müəllimin bacarıqlarını. Eyni zamanda müəllimin yaradıcı tərəflərini, yaradıcı bacarıqlarını yoxlamalıdır.
Və əlbəttə ki, metodik əsaslar yaranmalıdır bunun üçün. Və təəssüf ki, hələ ki bu Azərbaycanda bağça müəllimlərinin işə seçilməsi üçün metodik əsaslandırmamız yoxdur. Mən indiki məqamda Vəfə xanımla söhbət eləmək istəyirəm. Vəfə xanım, təbii ki, hər adam uşaqla işləyə bilməz. Hər adam uşaqlarla necə davranmaq lazımdır, bunu bilə bilməz. Özdə nəzərə alsaq ki, bura bir bağçadır. Səhərdən axşama kimi valideynlər övladlarını həmin tərbiyəçilərə etibar edirlər. İndi kim deyə bilər ki, digər uşaqlar hansısa formada təzyiqə, zorakılığa məruz qalmır. Bu baxımdan müəllimlər, tərbiyəçilər daha doğrusu işə qəbul edilərkən onların uşaqlarla normal davranacağına əmin olmaq üçün hansı addımlar atıla bilər? Məsələn, sizin versiyalarınız nədən ibarətdir? Əslində, tətbiq ekspertimiz danışdı da, mənim də sırf ona əlavəm olar ki, hansı yolla seçiləcəyi. Birinci, məncə burada körpə uşaqlarla işlənilir deyə və biz uşağın psixologiyasının quruluşunun, yəni bazisinin qurulmasını bilirik ki, körpə yaşlardan qurulduğu üçün, sağlam qurulması üçün, sağlam təfəkkürlü və frustrasiyası, əlbəttə mən demirəm ki, frustrasiyası olmayan, amma frustrasiyası az olan, yəni həyat, belə deyim, narazılıqları az olan, qismən az olan bir pedaqoqla işlənilməlidir. Hər bir insanın həyatında ola bilər, məişət problemləri olsun, travmalar olsun, amma onlar bu testdən keçməlidirlər və bu testdən keçdikdən sonra, onların dərəcəsi müəyyən olduqdan sonra onlara verilən o 2 ay müddət ki, bayaq dedi təhsil ekspertimiz ki, 2 ay müddət verir və o 2 ay vaxtında özlərini, belə deyim də, sınaqdan keçirlər. Baxın, o 2 ay müddət ərzində bunun həm də psixoloji, belə deyim, gücünü yoxlamalıdırlar ki, nə qədər bu insan xəyal qırıqlığına uğrayıbdır, nə qədər əsəbidir, nə qədər emosional tarazlıdır, emosiyalarını cilovlaya bilirmi? Əlbəttə, sınaq müddətində özünü çox yaxşı göstərə bilər. Amma, belə deyim də, psixoloji gərginliyi daşıya biləcək bir gücdədir mi ümumiyyətlə özü? Nələr yaşayıbdır və onu daşıya biləcəkmi və uşaqlara onu necə yansıdır? Bəzən biz bilmirik, bir insan davranışında müəyyən hər hansısa səhvləri görür, amma onun həyatını bildikdə başa düşürük ki, bu imitasiya olunmuş davranışlardır, yəni yamsılama davranışlardır. Döyülərək tərbiyə alan, təbii ki, döyərək tərbiyə edəcəkdir. Deməli ki, bunun üsulu olur. Bizdə seanslar zamanı və təbii ki, əgər buna işə qəbulda bunu edəcəklərsə, ekspertlər yığılıb müəyyən bir metodika tərtib edəcəklər ki, sırf bu insanların psixoloji tarazlığını ölçsünlər. Çünki körpə uşaqlara, dil ağızı olmayan uşaqlara bu cür şiddət vermək, gəlin qəbul edək ki, bəzi ailələrdə hətta normal hesab olunur ki, uşağı öyrədir. Amma sırf o ailələrdən də çıxan elə bu cür müəllimlərdir ki, deyir, mən öz nəvəmlə ya da öz evladımla bu cür davranmışam, nə olubdur ki, mənim evladıma, gül kimi uşaq böyütmüşəm deyirlər. Amma bilmirlər ki, onun kökündə hansı travmalar yatır və o cəmiyyətə sağlanma bir fərq yetişdiribdir. Bunu heç nə olmamış kimi, normal kimi qəbul edir. Əgər burada tarazlıq axtarırıqsa, normal münasibət axtarırıqsa, birinci növbədə bu təkcə o işə götürənlərin öhdəsinə düşmür. Burada elə bu işə götürən qurum kimdirsə, onların öhdəliyinə düşür ki, çox boşluq var, çox buraxmışıq. Gərək bu hal baş verərdimi ki, biz yenidən ekspert yığaq və sonradan bu cür vəziyyətə gələk? Olmaz mıydı ki, bu uşaqlar döyülmədən, bu şiddətə məruz qalmadan, axı ehtimal var idi və əvvəllər də çağırışlar olurdu. Niyə biz gərək bu qədər ictimailəşəndən sonra, belə deyim, bir hərəkət eləyək? Yəni, burada səhvlər çoxdur. Həmən o insanların, yəni bu günləri hər bağçada kamera yoxdur. Gəlin qəbul edək. Və kamerası olmayan bağçalara indi bugündən valideynlər hansı ürəklə uşaqlarını buraxacaqdır? O, belə deyim, o video görüntü
haradaki o müəllim o uşağın başına vurur. Sizcə hansı valideynin gözünün önündən gedər? Mən də bir valideynəm və inanın ki, tükürpədici bir şey idi. Baxmayaraq ki, bəli, mən ona bir qeyri-adekvat, qeyri-sağlam bir insan kimi baxıram. Amma bu qeyri-sağlam bir insanın iş başında olması bu başqa bir problemdir. Deməli ki, bayaq çox keçək vurğuladınız ki, Fidan xanım çox yaxşı dedi. Dedi, deməli ki, bunu edirsə, bu birinci deyil. Bunu soyuqqanlıqla edirsə, deməli bu artıq ardıcıl, yəni bir neçə dəfə təkrar olunmuşdur. Yaxşı, bunu nəzarət etmirlərmi? Kamera olan bir bağçadır, bunu nəzarət etmirlərmi? Ya göz ardına vururlar, ya da başqa işçi yoxdur götürməyə. Və bu problemlər artacaq dəllər. İlərləyən dəqiqələrdə sizə başqa suallarımız da olacaq. Kamera məsələsinə xüsusi toxunmaq istəyirəm. Təhsil ekspertimiz Nizami bəyə bir sual ünvanlayaq. Bakıda bəzi bağçılar var ki, onlarda kameralar var və mən bildiyim qədərlə izləyirlər tərbiyəçi uşaqla necə davranır, müəllimin davranışları necədir. Hətta müəllim telefonla danışarkən belə vurğuluyurlar ki, kameradan izlənir, uşaqla daha çox maraqlanmalısan, iş müddəti ərzində bütün fikrin uşaqlarda olmalıdır, onların elmi fəaliyyətinə və yaxud tərbiyəsinə məşğul olmalısan. Amma bu bütün bağçılarda tətbiq edilmir. Deməli, biz bu mexanizmi də hansısa şəkildə tənzimləməliyik, həm Bakıda, həm də regionlardakı bağçalarda? Bağçana bağlı hal-hazırda söhbət edən 4 nəfər biz və 4-ümüz də bundan razıyıq ki, bağçalarda kameralar olmalıdır. Amma bununla bağlı da bir maraqlı məqam var ki, təhsil ekspertlərinin bir hissəsi də fikirləşir ki, bağçılarda və ümumiyyətlə məktəblərdə kameralar yığışdırılmalıdır. Çünki kameralar deyir, müəllimin təbii fəaliyyətinin qarşısını alır, bir məcburiyyət yaranır. Kamera var deyə müəllim fərqli davranmağa, təbii rolundan çıxmağa vadar olur. Amma bunun da tərəfində deyilik, mütləq kameralar olmalıdır, ən azından bu prosesləri valideyn özü görməlidir, izləməlidir. Və hətta müəllim təbii rolundan çıxaraq kamera var deyə davranışını nizamlamamalıdır. Nizamlanmış davranış müəllimin təbii hərəkəti olmalıdır. Yəni, artıq müəllimsənsə və sən sinifə girmirsən, başqa müəllimliyə edirsən, şagirdlərlə işləyirsənsə, bu sənin təbii davranışın olmalıdır artıq. O kamera mexanizmi ilə bağlı, xüsusən dövlət məktəblərinin, dövlət bağçalarının əksəriyyətində kameralar təmin olunmayıb. Varsa da onlayn izləmə sistemi yoxdur, yəni canlı olaraq onlayn izləmə sistemi yoxdur. Bu sadəcə daha çox müşahidə mühafizə kameraları kimi qurulmuş kameralardır. Və özəl məktəblərlə dövlət məktəblərinin də əsas fərqi də bundan ibarətdir. Çünki özəl bağçaların təklif elədiyi xidmətlərin birincisi ilə onlayn müşahidədir. Valideyn istədiyi vaxt evdən oturub öz şagirdini dərs prosesi zamanı izləyə bilər. Hətta bunun bir irəli mərhələsi artıq bir sıra qərb ölkələrində tətbiq olunan ağıllı kameralardır ki, kamera yalnız şagirdi izləyir. Yəni, şagird deyək ki, bir otaqdan başqa otağa keçirsə, kameralar həmin uşağı izləyir. Və şagirdin deyək ki, servislə, avtobusla evdən çıxdığı andan, ta ki, avtobusla evə qayıdacağına qədər ağlı kameralar müntəzəm olaraq eyni şagirdi çəkir və valideyn öz uşağını izləyə bilir. Bu prosesi həyata keçirmək də mümkündür. Bizim reallığımız, Azərbaycan reallığında özəl məktəblərin, özəl bağçaların verə bildiyi davamlı müşahidə sistemini dövlət məktəblərdə verməlidir. Bunu bir tələb kimi qoya bilərikmi dövlətin qarşısında? Qoya bilmərik, müəyyən maliyyə məsələləri var. Amma özəl sektor bunu verir və bir fərq yarada bilir. Bunun qarşısında da məbləğlər həddən artıq yuxarıya qalxır. Özəl sektorlarda elə bağçılar var ki, aylıq 400-500-600 manat məbləğində ödəniş alırlar. Çox böyük məbləğdir əslində, valideynlər üçün bu sıxıntıdır. Və bundan irəli gələrək bəzən məcburiyyətdən valideynlərin hər ikisi işləyir. Bakıda deyək ki, seçim imkanı var valideynin. Məsələn, atıram 13 nömrəli, bilməm 13 saylı bağçılardadır. 13 saylı bağça ilə 15 saylı bağçanı müqayisə edir valideyn və 15 saylıya qoyur. Amma rayonlarda bu imkan da yoxdur və məcbur olur, alternativ çıxış yolda qalmır və dayıya tuta bilməyəcək, heç bir şey edə bilməyəcək. Tək seçimi o qalacaq ki, aparacaq İsmailı bir saylı uşaq bağçasına uşağını qoyacaq. Və dünəndən bəri o paylaşımlarda izlədiyimiz məsələlər var idi. Səhifələrində, həmin bağçanın səhifələrində davamlı şəkildə uşaqların yemək yemə şəkilləri paylaşılır. Yəni, hər 10 paylaşımdan 9-u uşaqların yemək yediyi paylaşımlardır və uşaqların heç biri xoşbəxt deyil, xoşbəxt görünmür orada, heç birinin üzündə sevinc yoxdur. Haqqına girməyək, bəlkə də haqsızlıq bu durumda, amma o şəkillərin hər biri bir qapazın, bir şillənin hekayəsini xatırladır adama və bu da daha çox təəssüf hissi yaradır. Mən Vəfa xanımla sizin
təklifinizi, daha doğrusu dediklerinizi biraz danışmaq istəyərdim. Vəfa xanım, doğrudan da siz düşünürsünüz ki, dövlət bağçalarında kameralar quraşdırılsa, bu müəllimlərin, daha doğrusu tərbiyyəçilərin fəaliyyətinə, özləri kimi davranmamasına səbəb olan amillərdən mi olacaq? Bilirsiniz, əgər bir davranışda, belə deyim də, bir ağaçda bir çürük alma varsa, artıq biz o ağacı daim nəzarətdə saxlayacağıq ki, ağacın bütün almaları da çürüməsin. Çünki qurt varsa, qurt bir ağaca düşübsə, digərlərinə də düşəcək. Və əlbəttə, əgər belə bir hadisə ilə biz qarşı-qarşıya gəliriksə, bu ilk deyil, yəqin ki, tək də deyil və susan valideynlər də var böyük ehtimal. Və biz belə gördüyümüz təqdirdə sizcə nə qədər valideynlər rahat evlatlarını kamerası olmayan bağçaya göndərə bilər? Lap tutalım kamerası olan bağça. Mən düşünürəm ki, kamera deyil çözüm yolu. Çözüm yolu işə qəbul şərtləridir. Yəni, o pedagogu, o müəllimi işə götürən qurum, hər kəs məsuliyyəti özündən aşağıdakının boynuna atır ki, mən günahkar deyiləm, təki məsuliyyət məndən uzaq olsun. Yəni, məndən kənar kimə dəyər dəysin, elə deyil. Bəs bu uşaqlar da gələcəkdə böyüyən gənclər olacaq axı. Yaxşı, bu travma ilə, belə deyim, qapazla böyüyən uşaqları, siz düşünürsünüz ki, şiddətlə böyüyən uşaq hansı sevgini, hansı mərhəməti, hansı diqqəti verə bilər? Əgər o tapdalandığını orada düşünürsə, öz haqqını da tapdalayaraq alacaqdır. Çünki onu bu cür öyrədiblər. Və sonra da şikayət edirik gələcəkdə. İndi aqressiyalar, cinayətlər və s. digər problemlərdən biz şikayət edirik. Hamısının bağçalardan gəlir, məktəblərdən gəlir. Əgər burada doğru seçim yoxdursa, pedagog təkcə təhsil verməli deyil, təlim-tərbiyəni də yeri gələndə ikinci ana rolu oynayır. Əgər buna hazır deyilsə o insan, sadəcə çörək pulunu qazanmaq üçün gedirsə, ya da bekarçılıq evdə oturmuşdum, neyinim, gedim bağçada uşaqlara tərbiyə verim. Bu belə olmamalıdır. Onun da bir üsulu olmalıdır. O psixoloji tarazlı adam deyilsə, adekvat adam deyilsə, təlim-tərbiyyə növünü düzgün bilmirsə, inanın ki, bu günlərin bütün bağça müəllimlərini sorğuya keçirsəsə, uşağın krizis yaş dövrünün nə olduğunu bilməz. Qəbulanıraq, 40 yaşında çox çətindir. Çox razıyam sizinlə. Amma rahat vermir. Minnətdaram, hər ikinizə təşəkkür edirik. Uğurlar arzuluyuruq. Qeyd edək ki, təhsil eksperti Nizami Hüseynov və eyni zamanda psixoloq Vəfa Əkbərlə söhbətləşdik. Maraqlı məqamlara toxunduq. Mən əslində bağçaların Təhsil Nazirliyinin balansına verilməsinə çox sevindim. Bir neçə müddət bundan qabaq. Aha. Düşünürəm ki, bağçalarda olan indiyəcən müəyyən iddialar var idi. Həm pul yığılması ilə bağlı, həm pulla qəbul edilməsi ilə bağlı uşaqların, həm digər məsələlərlə bağlı iddialar var idi. Və mən sevinirəm ki, Təhsil Nazirliyinin balansına verildi və müəyyən çərçivədə işlər görüləcək və bütün neqativ hallar aradan qaldırılacaq və bu da əslində yaşanan hadisələrin və bağçalara olan yönələn diqqətin pik həddi oldu. Uşağın başına şillərin vurulması. Pulun yığılmasına danışırsan, bu problem müəyyən zaman çərçivəsində öz həllini tapa bilər. Biz bunu haradasa gözləyə bilərik, amma uşağa zorakılığın tətbiqinə, şiddətinə danışırıqsa, buna heç kimin dözümü yoxdur. Orada əgər bu müəllimə kimi müəllimə olmasa, tərbiyyəçi olmasa, inan ki, heç o pul məsələsində danışmarıq biz. Çünki olmayacaq belə halı. Orada normal insan tərbiyyə versə, neqativ hallar olmayacaq heç bir bağçada. Efirimizə davam etdirək, çünki danışma olduğumuz başqa məsələlər də var. Çalışırıq ki, gündəmin aktual istiqamətlərinə toxunaq. Hazır ki, məqamda məkdaşımız Nərmin Kərimlə birbaşa bağlantı yaradacaq. Yollardakı vəziyyətlə bağlı danışacaq Nərmin. Hər vaxtın xeyir. Hər vaxtın xeyir olsun Fidan, hər vaxtın xeyir olsun Rəhman. Yollardakı vəziyyətdən danışmadan öncə deyim ki, əslində dünəndən xəbərdarlığı verilmişdi havanın qeyri-sabit şəkildə keçəcəyi. Düzdür, qeyri-sabitlik deyəndə daha çox yanvar ayına xarakterik hava şəraiti müşahidə edirik. İstənilən halda nələr deyilirdi proqnozlarda? Yanvarın 13-dən şimal-qərb küləyinin güclənəcəyi, havanın yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda şaxtalı hava şəraitinə görə yolların buz bağlayacağı ehtimal olunmuşdu, proqnozlaşdırılmışdı. Elə dünən axşamdan başlayaraq küləkli, yağıntılı hava şəraiti müşahidə edirik. Səhər saatlarında artıq sulu qara çevrildi və yüksəkli ərazilərdə əsasən qalıcı idi. Qar düzdür, bu dəqiqələrdə paytaxtda
qar müşahidə etmək olmur. Əsasən qar ərib və deyim ki 14-15 yanvar tarixləri üçün xarakterik sayılırdı bu hava şəraiti, amma istənilən halda bugünkü məlumata görə yanvarın 16-sı axşam saatlarından başlayaraq yanvarın 17-si gündüzədək növbəti soyuq atmosfer cəbhəsinin keçməsi proqnozlaşdırılır, daxil olması proqnozlaşdırılır. Sürət həddinə yollardakı vəziyyətə gəlincə deyim ki bəzi qurumları hərəkətə keçirdi havanın qeyri-sabit şəkildə keçməsi. Əsasən paytaxtın bəzi küçə və prospektlərində sürət həddi endirildi. Əsasən hansı yerlərdə olar deyim Heydər Əliyev prospekti, havalimanı, Bilgə, Zığ havalimanı avtomagistralında sürət həddi bütün zolaqlar üzrə 20 km saatədək endirilib. Və bildirim ki, sürücülərdən və piyadalardan xüsusilə diqqətli olmaq tələb olundu. Sürücülərə bildirildi ki, mövcud hava şəraitinə uyğun sürət həddi seçsinlər. Piyadalar isə yolun olar üçün ayrılan hissəsindən, yəni piyada zolaqlarından keçsinlər ki, hər hansı bir təhlükə baş verməsi. Düzdür, səhər saatlarında bir o qədər də tıxacların olması, hava şəraiti ilə bağlı, yolların bağlı olması ilə bağlı hər hansı bir məlumat almamışam. Amma indiki halda, indiki məqamda istəyirəm, operatorum da yollardakı vəziyyəti sizə göstərsin. Tamamən normal şəkildə maşınlar hərəkət eləyə bilirlər. Əslində, indiki məqamda istəyirəm, sözü təkrar sizə ötürüm, buyurun söz təkrar sizdədir. Çox sağ ol. Nərmin, təşəkkür edirik sənə, ehtiyatlı ol və yeni canlı bağlantılar gözləyirik növbəti hissələrdə. Biz davam eləyək. Ölkə ərazisində yarım sutkada, yarım aylıq normaya bərabər yağıntı olub. Bunu Milli Hidrometeorologiya Xidmətinin rəsmisi Umayra Tağıyeva bildirib. Onun sözlərinə görə yanvarın 16-sı axşam saatlarından başlayaraq, yanvarın 17-si gündüzə qədər növbəti soyuq atmosfer cəbhəsinin keçməsi proqnozlaşdırılır. Artıq ayın 14-ü axşam saatlarından başlayaraq ölkə ərazisində, o cümlədən Bakıda və Abşeron yarımadasında yağıntının kəsilməsi proqnozlaşdırılır. Şimal küləyinin sürəti rayonlarda 28, Bakıda 27 metrə qədər artdı. Axşama doğru güclü şimal-qərb küləyi arabir güclənən cənub-qərb küləyi ilə əvəz olunacaq. 15-də günün ikinci yarısında yenidən şimal-qərb küləyi güclənəcək. Ümumiyyətlə, yaxın günlərin hava şəraitini səciyyələndirsək, tez-tez güclü şimal küləyinin güclü cənub küləyi ilə əvəz olunacağı, atmosfer təzyiqinin də kəskin tərəddüdləri gözlənilir ki, belə hava şəraiti meteo həssas insanlar üçün nisbətən əlverişsizdir. Qeyd etmək istərdim ki, ayın 16-sı axşam saatlarından başlayaraq 17-si gündüzədək növbəti soyuq atmosfer cəbhəsinin keçməsi proqnozlaşdırılır və bununla əlaqədar olaraq ölkə ərazisində yağıntılı hava şəraiti yenidən qərar olunacaq, lakin prosesin intensivliyi haqqında daha dəqiq məlumatlar yaxın günlərdə təqdim ediləcək. Az əvvəl əməkdaşımız Nərmin Kərim yollardakı vəziyyətlə bağlı danışdı. Hidrometeorologların da proqnozları var ki, axşama doğru yollar buz bağlaya bilər. Məsələyə Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi Bölmə Rəisi Vaqif Əsədov da münasibət bildirib, açıqlamasını təqdim edirik. Sürüşmə ehtimalı olan ərazilərdə maddi zərərlə nəticələnən 3 yol nəqliyyat hadisəsi qeydə alınıb. Bu saata da Bakı şəhərinin inzibatı ərazisinə düşən bütün küçə və prospektlər əməkdaşlarımız tərəfindən nəzarətə götürülərək gücləndirilmiş iş saati ilə xidmət davam etdirilir. Enişli yoxuşlu sərt döngələr tərəfimizdən nəzarətdə olmaqla hərəkətlə bağlı tənzimləyici tələblər tərəfimizdən həyata keçirilir. Mədəniyyət Nazirliyi isə yeni idarəçilik sisteminə keçir. Bunu Mədəniyyət Nazirinin birinci müavini Elnur Əliyev jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, Nazirlik layihə yönümlü mərhələyə keçid eləyir. Elnur Əliyevin sözlərinə görə Mədəniyyət Nazirliyinin yeni strategiyası Azərbaycan cəmiyyətində dəyər carçısı olmaqdan ibarətdir. Nazirlik çərçivəsində koordinasiyanı gücləndirir. Yəni, şöbələrin bir-birindən əlaqələrini institusional səviyyədə məlumat bölüşümünü
bilik bölüşümünü gücləndirir. Digər tərəfdən layihə yanaşması bizim kadr potensialının da gücləndirməsi üçün çox vacib bir mərhələdir. Belə ki, əməkdaşlar artıq layihə institutları, layihə alətlərindən işləyirlər və belə də bir layihə meneceri olaraq da təkmilləşirlər. Bu da təbii ki, bizim strategiyamızın əsas məqsədlərindən biri olan insan kapitalının inkişafı baxımından çox vacib bir addımdır. Eyni zamanda hazırda Mədəniyyət Naziri tərəfindən bir riski strategiya da hazırlanır və strategiyanın əsas 5 istiqamətləri artıq məlum edilmişdir və bəyan edilmişdir. Layihə yönümlü yanaşma bu strategiyanın da həyata keçirilməsində çox konkret bir özü addımdır və eyni zamanda hər bir layihənin strategiya uyğunluğunu təmin etmək üçün vacib bir vasitədir. Davam eləyək. Hədəf Ermənistanı Azərbaycanın ərazi bütövlüyünü tanımağa məcbur etməkdir. Bunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev, Prezident İlham Əliyevin yerli mediaya verdiyi müsahibəsi zamanı səsləndirilmiş əsas fikirlərə dair açıq müzakirələrdə deyib. Əgər Ermənistan bizim ərazi bütövlüyümüzü tanımırsa, biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacaq. Gəndirim, bunu cənab prezident keçən ildə bəzi müsahibələrdə işarə vurub buna. Amma burada indi sonuncu müsahibədə açıq şəkildə bunu elan edib. Və bununla bağlı Zəngəzur məsələsi ilə bağlı yəni, şərhlər verilmişdir cənab prezident. Maraqlıdır ki, orada şəxsi yəni, o ailə tarixinə də işarə vurulmuşdu. Azərbaycanın ümumiyyətlə xalqın tarixinə İrəvan xanlığı biz bilirik ki, azərbaycanlıların yaşadığı bir dövlət idi. Yaradılmış, azərbaycanlılar tərəfindən yaradılmış bir tarixi dövlət idi və biz orada yaşayırdıq. Və biz ora bu və digər formada qayıtmalıyıq. Və salam, ilk hissəni yekunlaşdırırıq. Bir neçə dəqiqə sonra ən son xəbərlər, ardınca iş vaxtı canlı yayımda davam edəcək. Hələlik.